Xankəndi şəhəri yeni yaradılan Qarabağ İqtisadi rayonunun tərkibinə daxil edilib. Qazetas xəbər verir ki, bu barədə Prezident İlham Əliyevin Azərbaycan Respublikasında iqtisadi rayonların yeni bölgüsü haqqında imzaladığı fərmanında bildirilib. Qarabağ İqtisadi rayonunun tərkibində Xankəndi şəhəri ilə yanaşı Ağcabədi, Ağdam, Bərdə, Füzuli, Xocalı, Xocabənd, Şuşa və Tərtər rayonları daxildir. Xatırladaq ki, bundan əvvəl Xankəndi şəhəri Yuxarı Qarabağ İqtisadi rayonunun tərkibinə daxil edilib. Azərbaycan Prezidentinin bugünkü fərmanı ilə həmin iqtisadi rayon ləğv olunub. Ümumilikdə Azərbaycan Respublikasının iqtisadi rayonlarının yeni bölgüsü bu formadadır. Bakı, Naxçıvan, Abşeron, Dağlıq Şirvan, Gəncə Daşkəsən, Qarabağ, Qazax Tovuz, Quba Xaçmaz, Lənkəran Astara, Mərkəzi Aran, Mil Muğan, Şəki Zaqatala, Şərqi Zəngəzur və Şirvan Salyan iqtisadi rayonları.